Dəyərli dostlar, əziz Şirvanlılar, xoş gəlmişsiniz mənimlə görüşə. Demək, bu istirahət gününüzün müəyyən vaxtını, müəyyən hissəsini sərf eləmişsiniz, gəlmişsiniz bura mənimlə görüşə, ona görə sizə dərin təşəkkürümü bildirirəm. Əslində, buradakı insanların sayından bilinir ki, ölkədə durum, mövcud şərait nədən xəbər verir? Əslində, burada İnsanların sayı bundan bir 5 qat artıq olmalı idi. Ölkədə qorxu mühiti var. Burada yığışanlar da hər biri mənə ən yaxın, ən doğma olan insanlardır. Demək, özümü təqdim eləmək istəyirəm. Mən Novruzov Vasif Məhərrəmoğlu, 1981-ci ildə Şirvan şəhərində doğulmuşam. İlk orta təhsilimi 20 saylı orta məktəbdə almışam. 11 illik attestatımı Peşə liseyində almışam Şirvan şəhərindəki. Hal-hazırda Bakı Dövlət Universitetinin Geologiya fakültəsinin 4-cü kurs tələbəsiyim. Təhsilimi davam elətdirirəm. 17 yanvardan etibarən təbliğat təşviqat kampaniyasına start verilib. 17 yanvardan etibarən mən demək olar ki, Şirvan şəhərimizin bütün bölgələrini gəzmişəm, insanlarla münasibətdə olmuşam, fikir mübadiləsi aparmışam, dərdləri ilə maraqlanmışam. Həqiqətən insanlar çox ağır, çox çətin durumdadır. İnsanlar bəzən hansı səlahiyyətlərin deputata, hansı səlahiyyətlərin icra strukturlarına, icra qurumlarına və yaxud bələdiyyə orqanlarına aid olmağını bilmirlər. Bəzən insanlar deputatlığa namizədlə deputat kimi rəftar edirlər. Sanki sən bunlar üçün əvvəlcədən hər bir şeyi həll eləməlisən. İnsanları qınamalı heç bir şey yoxdur. Uzun müddət ərzində, necə ki, ölkənin digər regionlarında, Azərbaycanda da, Şirvan şəhərində də İcra qurumu, icra strukturu, yüksək rəhbərləri insanları qəbul eləməyib, onların problemləri ilə maraqlanmayıb, dərdləri ilə maraqlanmayıb. Məhz ona görə bu problemlər şib-şib elə məcraya gəlib ki, insanlar qalıstuqlu şəxs görən kimi ona ümid bağlayırlar, bütün gözləntilərini ona bağlayırlar. Mən öz Facebook profilimdə zaman-zaman Şirvana aid olan problemləri qabardmışam. Məsələn üçün, bu yəni Şirvan üçün əhəmiyyətli olan energetik stadiondur. İki aliqarxın bir-biri ilə qərəzinə görə uzun müddətdir. İndi bu Şirvanda yaşayan hər kəs bilir söhbət nədən gedir. Bunların bir-birinə olan qərəzinə görə Şirvan şəhəri futbol meydançasız qalıb. Baxmayaraq ki, orada çox gözəl infrastruktur mövcuddur. Müəyyən müddətlərdə ora müəyyən məbləğlər ayrılıb, amma mənimsənilib kimlərsə tərəfindən. Energetik stadionu kimi, demək, Olimpiya kompleksində olan, idmana olan, demək, az yaşlıların məşğul olması üçün olan qeybətlərdir. Füzuli parkı kimi adlanan köhnə park adlandırdığımız ərazidir, bərbat vəziyyətdədir Sovet dönəmindən bəri. Ən çox da insanların əziyyət çəkdiyi problemlər sosial və məişət problemləridir. Şirvan şəhərinin ayrı-ayrı ərazilərinin özünə xas problemləri var. Məsələn üçün, zavod adlanan, çırpaqlı adlanan ərazidə insanlar zibil qutusunun yoxluğundan və yaxud elektrik naqillərinin standartlara uyğun quraşdırılmamasından əziyyət çəkirlər, yolların bərbad olmasından əziyyət çəkirlər. Təzə şəhərdə 90% demək olar ki, binaların padvalı suyun içindədir. İndi başlayıblar, bəzi binaları başlayıblar təmir eləməyə, yenidən bərpa işləri başlayıblar. Amma bu o demək deyil ki, bu seçki prosesindən sonra da davam edəcək. Ola bilsin ki, seçki ərəfəsində müəyyən qədər iş görürlər, vəssalam. Bu sosial məişət problemlərinin içində o qədər azıb qalmışıq ki, əslində ölkə üçün ümumxalq dəyərlər ki var, biz onlardan artıq əlimizi üzmək durumundayıq. Bizim Qarabağ boyda problemimiz var. Bəzən müəyyən insanlar tezislər işlədirlər ki, oturmuşuq sakit yerimizdə, başımız ağrımasın, sakitçilik olsun, əminamanlıq olsun. Xeyr, qətiyyən razı deyiləm və Qarabağ Azərbaycanın əzəli torpağıdır və mütləq Azərbaycanın tərkibinə qayıtmalıdır. Demokratiya, ölkədə demokratiyanın bərqərar olunması ən vacib şərtlərdən biridir. Xarici əlaqələrimiz çox şaxəli olmalıdır. Azərbaycanın digər ölkələrlə münasibəti
hər tərəfli qaydada, istər ticari, istər iqtisadi cəhətdən bir-birinə çox yaxın olmalıdır. Hal-hazırda Azərbaycan bütün dünyadan təcrid olunmuş vəziyyətdədir. Bil ki, ölkələrin enerji üzrə maraqları var və salam, onunla da işim bitmiş hesab edir. Baxın, internetə girin, axtarış verin, baxın, görün Azərbaycanın Azərbaycan vətəndaşlarının vizasız gedə biləcəyi ölkələr hansıdır. Dünyanın ən bərbad, insan hüquqları pozulan bir iki ölkələr istisna olmaqla müharibələrin tüğyan elədiyi ölkələrə Azərbaycan vətəndaşları demək vizasız səfər edə bilərlər. Ölkənin tam iqtisadiyyatı neftdən asılı vəziyyətdədir. Biz bunu 2015-ci ildə neft qiymətlərinin hədsiz dərəcədə düşdüyü ərəfədə yaşanan birinci və ikinci devalvasiya zamanı görmüşük. İqtisadiyyat niyə görə pis vəziyyətdədir? Ona görə ki, ölkədə normal rəqabət mühiti yoxdur. Mülkiyyət hüququ tanınmır. Biznesmenlərdən əlavə, iş adamlarından əlavə ödənişlər istənilir. Onlar təqib olunur. Onlara göstərişlər verilir, tapşırıqlar verilir. Nəticədə də hansısa biznesmen ya işini yarımçıq atıb qaçıb getmək məcburiyyətində qalır, istər xarici olsun, istər yerli, lokal iş adamı olsun. Ya da ki, nəticədə orada çalışan insanların aylıq məvacibi gəlir olur 250 manat, 300 manat. Onunla da onlar öz sosial qayğılarını həll edə bilmirlər. Demək, təhsilimiz pis vəziyyətdədir. İstər müəllimlər olsun, istər şagirdlər olsun. Şagird təsəvvür edin, saat 8-də evdən çıxır, gedir məktəbə, axşam saat 7-də, 8-də repetitor yanından qayıdırır. Uşağın digər bütün qayğılardan uşaq məhrum olur. O cümlədən də müəllimlərə aiddir bu. Müəllim işləyir, səhər-səhər işə gedir, axşam da repetitor fəaliyyəti ilə məşğul olur ki, özünə lazım olan tələbatını ödəyə biləcək məbləği qazana bilsin. Apteklərdə dərmanların keyfiyyəti yoxdur. Bax, bütün bunların hamısına qarşı biz mübarizə aparmaq yolunu seçmişik, şəxsən mən. Zamanımız az olduğuna görə mən İlqar bəyə söz vermək istəyirəm. Ondan əvvəl isə mənim çox yaxın hörmət bəslədiyim bir yoldaş var, mənim dostluğumdadır. Onun statusun deməklə nitqimi bitirmək istəyirəm. Demək, Coşqun Eldaroğlunun. Şükür dolanırıq deyən adamın həyatına göz üzüb oylanırsan, məlum olur ki, evə gələn pul ərzağa güclə çatır. Hesab eləyir ki, yaşayır. Hətta hesab eləyir ki, çox yaxşı yaşayır və buna görə şükür etməlidir. Yaşamaq tapdığını yeyib sonra yumbalanıb yatmaqdırmı? Əsla. Onu heyvanlar insanlardan xeyli yaxşı bacarır. Yaşamaq həyatda xoş rənglərin olmasıdır, fərqli çaraların olmasıdır. Yaşamaq ruhun azadlığıdır. Yaşamaq adamları, insanları təmənnasız qucaqlamaq istəyidir. Yaşamaq nədirsə başqa bir şeydir. Dünəndən qalan qreçkanı qızdırıb yemək yox. Axırıncı dəfə tibbi müayinədən keçdiyi yadına gəlmir. Hər səhər avtobusda başqasının qucağında işə gedir. Ölkədə adam yerinə qoyub fikrini soruşan yox. Səyahət nədir bilmir, deyir, yaşayıram. Sürünürsən, bədbəxtliyindən xəbərsiz insan. Sürünürsən. Azərbaycanda son illər ən ayıb seçki təcrübəsini yaşamış şəhərdir. Bundan əvvəlki seçkilərdə sizin deputatınız kim idi? Rafael Cəbrayilov. O Milli Məclisdən necə qovuldu? Mandatını girov qoyulması haqda xəbərlər əsasında. Yəni, bu o dərəcədə dərin dövlətçilik böhranından xəbər verir ki, bu halın özü, ki insan deputat mandatı güya xalqdan qazanır, halbuki xalqdan sizdən heç vaxt bu deputat mandatı qazanmamışdı və heç vaxt sizi təmsil etməmişdi. Və sonra da dövlət rəmzi olan, üstündə dövlət rəmzi olan sənədi aparır, gedir, nə bilim, sələmçiyə qoyur, hara qoyur və deməli, bu əsasla pul götürüb və biznesin inkişafı. Bu, o dərəcədə dövlət sisteminin deməli, seçki sahəsində çürüməsindən xəbər verir ki, və mən təəssüf edirəm ki, Şirvan kimi gözəl şəhər, Şirvan kimi ənənələri olan, Şirvan kimi işgüzar, Şirvan kimi çalışqan vətəndaşları olan bir şəhər Azərbaycanda seçkinin çürük keçməsinin Rafael Cəbrayılov nümunəsində, bariz nümunəsində çevrildi. Bu seçkilərdə mən sizdən xahiş edirəm, buna daha yol verməyin. Şirvan şəhəri, deməli, Azərbaycan
qanunlarına hörmət etməklə, özünə də hörmət etmək, hörmət etməsini təmin etməlidir. Hamınızı seçkiyə dəvət edirəm, hamınız səs verməyə gedin və kim var ətrafınızda hamısını dəvət edin. Bir daha sizin dairədən mandatını girov qoymuş adam sizi təmsil etməsin. Əgər belə olarsa və təkcə Şirvandan getmir söhbət, əgər belə olarsa və bütün ölkənin bütün məntəqələrində belə olarsa, bütün şəhərlərində belə olarsa, həqiqətən seçilmiş insanlar, həqiqətən xalqın demək etimadını qazanmış insanlar sizi Milli Məclisə təmsil edərsə, bu təkcə Milli Məclis yox, məhz Millətin Məclisi olacaq. Bu seçkilərdə bir platforma sənədi ilə çıxış etmişik. Azərbaycanda indiki iqtisadi böhranı da, iqtisadi çətinliyi də, tərəqqi deməli, məqsədindən yayınmağımızı da, bunların hamısının təməlində duran odur ki, biz cümhuriyyət dəyərlərindən ayrı düşmüşük. Azərbaycan hal-hazırda bir ailə tərəfindən idarə olunan monarxiya, 18-ci əsrin Fransası kimi biz mütləqiyyət bir monarxiya kimi deməli, çalışan bir dövlətdir. Azərbaycan amma dünyaya cümhuriyyət kimi gəlmişdir və biz onun cümhuriyyət kimi davam etməsini, həmişə respublika olub Azərbaycan. Azərbaycan da öz də tarixində heç vaxt şahlıq olmayıb. Biz istəyirik ki, parlament, məhkəmə və prezident icra hakimiyyəti deyək. Bunların səlahiyyətləri bir-birindən ayrı olsun, bunlar bir-birindən, bir-biri ilə lazım olan yerdə rəqabət aparsınlar, lazım olan yerdə əməkdaşlıq etsinlər. Biz bu parlament seçkilərinə 31 namizədlə gedirik, 125 yer var və bizim platformamız buna uyğunlaşıb. Biz demirik ki, biz tamamilə dövlət sistemini dəyişə biləcəyik. Lakin biz deməli, bu təklifləri irəli sürməklə Azərbaycanda ictimai rəyi, cümhuriyyətçiliyin, cümhuriyyət dəyərlərinin möhkəmlənməsinə yönəltməliyik və beləliklə də dövlətimizin keyfiyyətini özünə qaytarmalıyıq və bundan sonra ancaq yüksəltməliyik. Azərbaycan 2006-2015-ci illərdə neft eyfariyası yaşadı. Hamımıza, sizə də, mənə də, hamımıza nə qədər də olsa neft pulundan pay çatdı. Biz bunu hamımız hiss eləmirik, yəni bilmirik dəqiq, çünki iqtisadçılar bunu bilir. Amma taksi sürücüsündən tutmuş, müəllimə qədər, dövlət qulluqçusuna qədər hamısının gəlirlərində bir 70% neft pulları idi. Təsəvvürünüzə gətirirsinizmi? Bəlkə də 80%. İndi həmin o pullar azalır. Azərbaycanın büdcəsi, deməli, 7-8 il bundankindən müqayisədə 2 dəfə az qala daha azaldı. Niyə azaldı? Çünki neftin qiyməti 2 dəfə azaldı, bəlkə də çox, neftin istehsalı 3-də 1 qədər azaldı. Yaxşı, bundan sonra bu millətin gələcəyi nə olacaq? Biz xəbərdar edirdik, bizə işidən yox idi. Biz xəbərdar edirdik ki, bu iqtisadiyyatla yaşamaq olmaz, 94% sənin ixracatın neftdir və neft məhsullarıdır. Heç biz bu ildə 2 milyardlıq eksport gücünü, qeyri-neft eksport səviyyəsinə gəlib çıxa bilmədik. Təsəvvür edirik, Azərbaycan qeyri-neft ixracatı var, heç 1 milyard yarımdan biraz çoxdur. Təsəvvür edirik, halbuki başqa Sovet ölkələrində söhbət 10 milyardlarla ölçülən qeyri-neft eksportundan gedir. Sən ixracatından gedir. Azərbaycan malını harada kim alır, harada istehsal, harada ancaq nefti satırıq, neftdən gələn pul gəlir dövlət büdcəsinə, oradan paylanılır dövlət orqanlarına, bir qismi oğurlanılır və sonra da pulu ya oğurlayan ya da qanuni yoluna qazanan başlayır xərcləməyə. Büdcədən oğurlayır, gedir özünə maşın alır, maşın satan qazanır. Maşın satan gedir özünə saç düzəldir, bərbər qazanır. Bərbər gedir özünə çörək alır, çörək satan qazanır. Bu yolla, amma bu sağlam yoldur. Bu sağlam yol deyil. 2006-cı ildən 2015-ci ilə qədər Azərbaycan neft eyfariyasını yaşadı. Yeri gəlmişkən və ondan sonra böhran oldu. Böhran oldu, hər kəs gördü və hər kəs bir növ ayıldı. Hər kəs ayıldı, anladı ki, bu iqtisadiyyat daha belə davam edə bilməz. Hətta İlham Əliyev çıxdı, dedi, mən xatırlayıram, dedi ki,
Biz elə bilirdik neftin qiyməti filan 30-cu illərə qədər belə qalacaq. Osya o boyda xalqın taleyini bir neftin qiymətinə bağlamaq olar mı? Belə iqtisadiyyat siyasət, belə iqtisadi siyasət olar mı? Bütün adamlar, bütün ekspertlər, müstəqil ekspertlər, gedib yaltaqlıq etməyənlər, sözün düzünü deyənlər, hamısı deyirdi ki, belə iqtisadiyyat olmaz. Sən bu yoldan Azərbaycan xalqını irəli apara bilməyəcəksən. Sonra öz etiraf elədi ki, oturmuş, mən belə bilirdim, 30-cu illərə qədər neftin qiyməti yüksək qalacaq. Həbsə qalmadı, sonra nə? Ona görə də Azərbaycanda maaşlar, Azərbaycanda adam başına gəlir, artıq Ermənistanla və Gürcüstanla müqayisədə uduzmağa başlayır və bu tendensiya davam edəcək. Bilin, 5 il, 10 il bundan sonra əgər heç də dəyişməsə, əgər biz iqtisadiyyatımızı düzəltməsək, əgər biz deməli, sosial sahəni düzəltməsək, bundan sonra ancaq pis olacaq. Bizim təkrar edirəm, cəmi 31 namizədlə çıxış edirik. Biz bütövlükdə bu sal hökumət formalaşdıra bilmərik. Əgər biz hökumət formalaşdırarsa olsaq, mən sizə deyim ki, Azərbaycanda iqtisadi rejim tamamilə liberallaşdıracaq, sərbəştləşdirəcək. Kim hansı sahədə sərmayə qoymaq istəyir, kim hansı sahədə iş görmək istəyir, bunlar hamısı sərbəstləşəcək. Və nəticə etibarilə yeni dəyər yaranacaq, yeni iqtisadi güc yaranacaq və insanların sosial vəziyyəti yaxşılaşacaq. Lakin hətta indinin özündə, hətta bütün bu islahatlar, biz təklif elədiyimiz islahatlar həyata keçirilməsə belə, Azərbaycanda minimum əmək haqqını 500 manata çatdırmaq olar, net, yəni vergilərdən sonra. Ümumiyyətlə, 500 manatdan aşağı əmək haqqı Azərbaycanda qadağan edilməlidir. Bizim bu mövqeyimizdir və Real Cumhuriyyətçilər İttifaqı olaraq biz parlamentdə təmsil olsaq, biz bu məsələni gündəmə gətirəcəyik və bunun üzərində siyasi olaraq duracaq. Bundan törəmə məsələlər də var. Törəmə məsələ odur ki, pensiya. İndiki durumda, bax, bugün, sabahdan etibarən Azərbaycanda 300 manatlıq pensiya təklif eləmək olar vətəndaşlara, minimal pensiya. Çünki beynəlxalq əmək təşkilatının standartı 40%-dir, yəni minimum əmək haqqından 40%-i qədər ola bilər pensiyalar. Biz hesab edirik ki, bu rəqəmi Azərbaycanda Avropa standartlarına olaraq 60%-ə çatdırmaq mümkündür. Amma bu da öz yerində sadəcə demək insanların güzaranını həll etmir. Bunu əlbəttə ki, biz hələ neft hesabına, neftdən gələn gəliri daha səmərəli istifadə etməklə dəmin edə bilərik. Amma bu bəs etmir. Azərbaycanda insanlara 1000 manat və daha böyük deməli, maaş verməkdən ötürü Azərbaycan iqtisadiyyatı yenidən qurulmalıdır. Biz mal və xidmətlər istehsal etməliyik, rəqabətə davamlı. Geyiminizə baxın, üstünüzdə birinizin Azərbaycan istehsal olunmalı var mı? Yoxdur. Buradakı ümumiyyətlə avadanlıqdan, mebeldən tutmaq, demək olar, hər şey burada xaricdən gəlir. Çünki xaricə nefti satmışıq. Yəni, rəqabətli mal yaratmalıyıq. Rəqabətli malı dünya bazarında satmalıyıq. Və əgər bu prosesi biz bir dəfə qoşsaq, baxın, Türkiyəyə baxın, heç nə yoxdur. Daşdır, filandır, dağlardır. Heç bir şey, nə nefti var, nə qazı var, heç. Amma dünyaya hər şey satır. Və biz əgər Azərbaycan iqtisadiyyatını bu əsaslarla dəyişə bilsək, Azərbaycanda insanların sosial vəziyyəti və rifah halı yüksələcəkdir. Bir sonda onu da deyim ki, mən iqtisadiyyatdan danışarkən və bu bilirsiniz, sadəcə iqtisadiyyatı təşkilatlandırma məsələsi deyil. İqtisadiyyatı düzəltmək üçün birinci bilirsiniz nə lazımdır? Ən birinci və bu birinci ediləsi iş o nə iqtisadiyyata birbaşa aidiyyatı var ilk təsəvvürdə, yəni ki, bu nə pul kredit siyasətinə aidiyyatı var, nə Maliyyə Nazirliyinə aidiyyatı var, heç bir şey aidiyyatı yox. Birinci növbədə Azərbaycanda məhkəmə sistemi düzəldilməlidir.
İnsanlar bilməlidir ki, onların mülkiyyəti qorunur. Onların haqları qorunur, qanunçuluq var. Qanun olan yerdə hər kəs gəlib burada yatırım edəcək, müəssisə açacaq və sizi işə götürəcək və ya siz özünüz maliyyə cəlb edə bilib hansısa iş aça biləcəksiniz. Qarşıda gələn parlament seçkilərində 9 fevralda cəmi 6-7 gün qalıb, bir həftə qalıb, hamınızı, bütün Şirvan vətəndaşlarını, sakinlərini, Azərbaycan vətəndaşlarını seçkilərə getməyə çağırıram, xahiş edirəm seçkilərə gedin. Bir daha imkan verməyin ki, bu hakimiyyət sizi Rafael Cəbrayılov kimi bir biabırçılıqla bütün Respublikaya güldürsün. Şirvanda xalqı təmsil edən millət vəkili seçilməlidir və o millət vəkilinin adı Vasif Novruzov olmalıdır.